Xankəndi stadionunda oynayan tarixi maçı izleyenler arasında usta futbolçuları da görmək olurdu. Eləcə də illər öncə bu stadionda çıxış edən veteran futbolçular da bugün Xankəndinin qonağıydı. Onların təəssüratlarını öyrənək. Ən axırıncı oyunu burada oynamışıq 1986-cı ildə. 10-cu dəqiqədə qolu mən vurmuşam, axıra qədər də uşaqlar saxlayıb. Uşaqlar hamısı bir-birindən gözəl oynayır. Bu stadionda mənim ailəmdə bir xatirəmdə bir qol vurmuşam, həmən ev aşağıdakı qapıya. Bakının son idi. Bakının gənclik buzovuna komandasıyla oynayırdı. Hə, həmən oyunda mən qol vurmuşam, həmən o aşağıdakı qapıya qələbə qazanmışıq. Çox bəyənki qeyri-adi bir hisslər yaşadım. Artıq Ağdama girəndən düz bura gələnə kimi deyərdim ki, çox belə sözlə ifadə edə biləcək hisslərdir.